Qasim Süleymani İraqda ABŞ tərəfindən vuruldu. Bəziləri Azərbaycanda müzakirə edilən mövzuda, bəziləri dedi ki, o şəhiddir, qəhrəmandır, bəziləri də dedi ki, öz işləridir, öz siyasətləridir, biz onu qəhrəman şəhid hesab eləmirik. Sizcə Azərbaycanlı vətəndaşların bu mövzuya münasibətləri necə olmalıdır? Valla o biraz siyasi mövzudur, istəməzdim ki, qarışım bu mövzuya. Elə öz işlərdir, əlbət öz işlərdir. Bizim nə işimiz qalır ki, İranla Amerika münasibətlərini? Öz işləridir. Siz həmin şəxsi, həmin generalı qəhrəman hesab edirsiniz? Tanımıram, tanımadığım adam haqqında nə deyim ki mən? Tanışdığım olsa tanısam, nəsə deyər, düzdür. Tanımıram ki, mən nə deyim ona? Hətta bəzi vətəndaşlar arasında münaqişələrə belə səbəb oldu bu mövzu. Biri dedi şəhiddir, biri dedi deyil. Sizcə bizim vətəndaşlar... Valla bizim başımız öz işimiz o qədər qarışıb ki, öz Qarabağ üçün məsələmiz var, öz məsələmiz o qədərdir. Biz o məsələləri müzakirə eləmirik. Sizcə Azərbaycanlı vətəndaşların mövqeyi necə olmalıdır bu məsələdə? Qasım Süleymanı bizə heç vaxt şəhid sayıla bilməz əlbəttə ki. Yəni, Qarabağ savaşında da həmişə Azərbaycanın əleyhinə olubdur. Xəzər dənizindən neft qaz çıxarılma zamanında görmüş yolda həmişə Azəri Sıraq yatağında da vurmaq, hədə, dəfələrlə Azərbaycanı hədələyibdir. Heç vaxt bizim şəhidimiz olmaz, heç vaxt bizim tərəfdarımız olmayıbdır. Bir məna olaraq biz o şəhidi qəbul edə bilməliyik. Bəs bu mövzuda vətəndaşların da bir-birindən az qalan münaqişəyə girməyi ki, siz Farsın adamısınız, siz nə bilim Amerikan adamısınız, belə-belə müzakirələrə münasibət necədir sizdə? Ya, çox yanlışdır da, bilirsiniz, çoxu bilməməzlikdən, güya ki, dini inancdır, nəm hansısa tərəfdər ya. İslam dini ümumiyyətlə parçalamaq düzgün deyil. Bu İran meyilli, özləri də bilmədən necə deyirlər, o düşmən dərmanına su tökməkdir. Qəti əleyhinə, yəni düz deyil, düz istiqamətdə deyirlər. Demək olar ki, bu vətənə xəyanət. Bilmədən, ha, çoxu bilmədən, inanslı olaraq bəs deyirlər, düz yoldadırlar, qətiyyən düz yolda deyirlər. Bu, hər kəsən öz şəxsi subyektiv fikir var, düz deyilsin, qarışmalı. Mən ümumiyyətlə tanımırdım generalı, rəhmətliyi. Sonradan tanımışam, bilmişəm. Yenə də deyirəm, hər kəsən öz fikir var. Heç kimi yenə danışan varam. Valla, mən belə siyasəti bilən adam deyiləm sözün düzü. Amma hər ölümə qarşıyam. Yəni, onu öldürüblərsə, qəsdən öldürmədirsə, artıq bu cinayətdir, mən belə düşünürəm. Bəs heç kimi öldürmək ixtiyarı yoxdur. Allah verən ömrü Allah kəsməlidir. Bəs digər bir ölkənin generalın haqqında bizim vətəndaşların az qalan münaqişə vəziyyətinə girməsi barədə nə deyə bilərsiniz? Yox, onun tərəfdarı da deyiləm. Amma doğrudan da generalın ölümü həqiqətən pis təsir eləyər hamıya mənim fikrimcə. Yəni, elə insanları itirmək ümumiyyətlə olmaz. O, yəqin ki, öz ölkəsinə lazımlı bir insan idi. Yəqin ki. Mən belə düşünürəm. Mənim o siyasətlə məşğul deyirəm, mənim ona səfadım çatmaz. Elə qəşək xəbərim var. Onun Azərbaycan üçün heç bir xeyri yoxdur. Birbaşa deyirəm. Bu qurumlar var, onun Azərbaycan üçün xeyri olduğunu düşünürlər. Amma yanlış fikirdədirlər. Hansı qurumlar? Əslində, indi o məlum məsələdir ki, ayrı seçkiliklər var bu Azərbaycanda. Digər qurumlar deyir ki, onun Azərbaycan üçün xeyri olub. Digər qurumlar deyir ki, o İslam üçün belə işlər görülüb. Amma o Azərbaycan ən çox neftini sevib. Hal-hazırda onun ermənilərlə də şəkili var və Ermənistan da onun üçün yas saxlayır. Deməli, bu məsələ bir mənalı deyil, bir neçə mənalıdır. Ona görə mən onun ölməyinə heyfsilənmirəm. Bizə bəzi vətəndaşlar oldu ki, dedi, o bizim şəhiddir, qəhrəmandır. Bilsən niyə? Bu, bəzən savadsızlıqdan irəli gəlir. Məlumatları yoxdur. Eşidirlər, ölüb. Amma niyə ölüb? Azərbaycan üçün faydası onun olub, olmayıb. Bilmirlər, hamı savadsızdır bir çox qurumlar. Onlar da məlumatı olmayan adamlar ağızdan nə gəldi danışır. Sizcə bizim vətəndaşların mövqeyi necə olmalıdır? Düzgün deyil. Hələ özlərin bu düzgün istiqamətə yönəldə bilmirlər bizim vətəndaşlar. Qaldı ki, digər ölkənin vətəndaşları haqqında fikirlərini bildirirlər, yazırlar sosial şəbəkələrdə. Mən şəxsən heyfsilənmirəm, Azərbaycan üçün o ölən şəxsin əksinə xeyri var, ziyanı yoxdur. O bizim, bəli. Onu məndən yox, ağıllı adamlardan soruşsunuz, mənim fikrimlə yəni razılaşacaqlar. Mənim sözüm elə burada bitsə yaxşıdır.
Baxın, bəzi vətəndaşlarımız dedi ki, o qəhrəmandır, şəhiddir. Bəziləri də əks mövqe bildirdi ki, ümumiyyətlə qəhrəman deyil, özləri bilər, öz işlərdir. Sizcə bizim vətəndaşların mövqeyi necə olmalıdır bu barədə? Mənim fikrimcə Qasım Süleymanov qəhrəmandır və biz onu hörmətlə yanaşırdıq. Mən şəxsən onun haqqında çox eşitmişdim. Yəni, Allah rəhmət etsin, heyf, heyf. Biz ona heyfsilənirik. Qasım Süleymanovun ölümü çox ağırda kədərləndirir bizi. Sizcə hansı işlərini qırıb qəhrəman saymaq olardı? Ümumiyyətlə, onun müsbət, bütün yəni, həyatı müsbət qiymətləndirilirdi. Mən onu bilirdim, işləmişdim. İran üçün, Azərbaycan üçün? İran üçün, təbii ki, birinci növbədə İran üçün və Azərbaycan da, yəni, hər halda bizim də müttəfiqimizdir, qonşumuzdur, Müsəlman ölkəsidir, İslam ölkəsidir. O cəhətdən, yəni, biz onu çox ölümünə kədərləndik. Yəqin kommentariya ehtiyac yoxdur. Qasım Süleymanın öldürülməsinə xəbəriniz oldu mu? Bəli. Baxın, bəzi vətəndaşlar dedi ki, o şəhiddir, qəhrəmandır. Bizim bəzi vətəndaşlar da əks mövqe bildirdi ki, özləri bilər, öz işlərdir, ümumiyyətlə şəhid saymırıq onu. Sizin mövqe necə olar bu barədə? İlk öncə nə şəhiddir, nə qəhrəmandır, heç biri deyil. Bilmirəm, baxmışsınız yoxsa yox, Elçi bəyin bir reportajı var idi əvvəl. Qalib deyir, inanlar nə bizim qardaşımızdır. Yəni, sözünə belə çıxır ki, nə bizim qəhrəmanımızdır, nə də bir şeyimiz. Ayrıca bizim şəhidlərimizə hörmət qoymayanlar İranlara hörmət qoyur. Yəni, olan budur. Şəhidlərimizə, yenə deyirəm, hörmət qoymurlar heç. Bəziləri var, bəziləri ömrə göstərirəm. Yəni, belə. Sizcə bu mövzuda bizim vətəndaşların az qala bir münaqişəyə girdilər sosial şəbəkələrdə. Buna münasibət necədir? Buna münasibət də ki, çox mənasız, ya valla. Yəni, münasibətli bir şey deyil. Deyəsən, içəri şəhərdə olmalı, səhv eləmirəm, səhv onu tam deyək bilmirəm. Ona aid, məsələn, güllər belə qoyublar. Hə, internetdə görmüşdüm, Facebookda görmüşdüm. Ona aid güllər belə qoyublar. Nə bilim, mən belə şey qarışmıram düzü, amma mənə də mənasız gəldi, nə yalan deyim. Amma yəni, qarışan deyiləm, mən paylaşmışam, nə bir şey eləmişəm. Sadəcə, yəni, Elçi bəyin dürən o reportajını gördüm. Allah qəlinə rəhmət eləsin. Yəni, onun o dediyi çox əla idi. İranlar nə bizim qardaşımız, nə bir şeyimizdir. Bu deyək, İran, Fars, Erməni bir qardaşdır. Bizə düşman. Mən tanımıram o adamı. Mən ancaq öz şəhidlərimizə qiymət verirəm. Onlar bizim fəxrimizdir. Başqa millətə mən maraqlanmıram. İranlı idi də özü. Bəli, bəli. Avqustda, İraqda nə inirdi o? Müharibə var. Müharibədə iştirak edirdi. Və müharibədə də ölərlər də. İndi bizim vətəndaşlar arasında iki tərəfli mövqe yaranıb da, hətta münaqişə səviyyəsində çatır az qala ki, bəziləri deyir o şəhiddir, qəhrəmandır, bəziləri deyir ki, özləri bilər, öz işləridir. Sizin bu məsələlərə mövqeyiniz necədir? O nə millət idi? Fars. Fars, eləmi? Sən ona insan ölüb də, Allah rəhmət eləsin. Özləri daha yaxşı bilər də, biz nə bilə bilərik? Biz onu heç tanımırıq, indi adını eşitmişik, televizordan eşitmişik. Mən bilmirəm o necə insandır. Bəlkə oraya təxribata gedibmiş, yaxud da xeyir məqsədilə gedibmiş. Nə olubsa indi müharibədə, müharibədə ölüb də. Allah rəhmət eləsin. Süleymanın öldürülməsinə xəbəriniz oldu mu? Var, öldürüblər elə bir. Amerika öldürüb gədi elənə görə. İraqda. Bu məsələ ilə bağlı bizim ölkədə müzakirə geniş oldu. Bəzi vətəndaşlar dedi ki, o şəhiddir, qəhrəmandır, bəziləri əks mövqe bildirdi. Siz nə deyə bilərsiniz bu barədə? Valla, mən onun haqda nə deyə bilərəm? Bu şəhid deyirlər, qəhrəman deyirlər. Qaldı ki, onun ilk fəaliyyətini götürəndə onun güya təvadı olmub. Sonradan müharibə vaxtı o adları, o titulları qadanıb. Nə, Amerika öldürüb ya da müsəlman bir keçmişi onun xaçbərəsi olub da, belə deyirlər. Nə deyim? Hər halda ki, bir devlət qərar çıxardılar biz kimi. Sizcə bizim vətəndaşların mövqeyi necə olmalıdır bu barədə? Az qala münaqişəyə çıxıblar ki, şəhiddir. Müsəlman devlət kimi bizim də mövqeyimiz belə olmalıdır ki, onu öldürəni tapıb cəzasını almalıdır. Kömək eləməliyik bu barədə. Bəli, bəli. Bizim ölkədə də müzakirə gediş oldu. Bəziləri dedi şəhiddir, qəhrəmandır. Bəziləri əks mövqe bildirdilər ki, öz işləri də özləri bilər, heç qəhrəman saymırıq onu. Sizcə bizim mövqe necə olmalıdır? Biz xanım, əgər dəqiqini bilmək istəyirsə, müsəlman-xristiyan dövlətləri arasında müharibə gedir. Mənim şəxsən,
şəxsən, bir Azərbaycanın tək, bir müsəlman tək. Ona münasibətim çox pisdir. Amerika dövləti bütün ölkələrə öz barmağını salır. Başqa mənim sözüm. Sizcə Qasım Süleymanın şəhiddirmi, qəhrəmandırmı? Şəhiddir. Şəhiddir. Özdəki müsəlman dövlətləri üzərində şəhiddir. Qasım Süleymanın öldürülməsinə xəbəriniz oldu mu? Yox, xəbərim. Deməli, bu general İraqda öldürüldü ABŞ dövlətinin hərbi qüvvələri tərəfindən. Bizim vətəndaşlarda münaqişəyə səbəb oldu da bu müzakirələr. Bəzisi dedi, şəhiddir, qəhrəmandır, bəziləri də özləri bilər, öz işlərdir. Sizcə Azərbaycan vətəndaşının mövqeyi necə olmalıdır bu məsələlərdə və bu kimi məsələlərdə? Əgər biz bir müstəqil dövlət isə, valla nətər deyim, onlar da müsəlmanlıq, biz də müsəlmanlıq. İndi bu barədə əgər başqa bir dövlətin, İndi belə götürək də, biz hal-hazırda bizim ölkədə bir dava, dalaş, nə bilim, belə bir şeylər yoxdur, amma bəzi ölkələrdə var. Ona görə də şükür edirik ki, yəni bizim ölkədə belə bir şey yoxdur. Elə-belə susub dayanmaq hamısından yaxşıdır. Sizcə bizim mövqe necə olmalıdır vətəndaş? Bizim mövqe o ölənə qarşı çox pis. Çünki İran bizə yaxşı bir dövlət deyil, belə elə bir ki, yaxşı qonşuluq eləmir. O bizim ona necə münasibətimiz olur? İran ermənipərəst bir dövlət. Həbəs salam. Mənim mövqeyim budur. Əlbəttə ki, müsəlmandırsa, qardaşımızdır, əlhəmdülillah. Deməli, bu şəhid olubdur. Şəhiddir, biz də olanın yanındayıq. Mən öz şəxsi fikrimcə, mən o insanların yanındayım. Müsəlmandırsa, qardaşımızdır. Başqa da yəni, belə də ki, kimsə qıraqdan nəsə deyə bilər, o öz fikridir, o şəxsi fikri. Amma mənim fikrimcə müsəlmandırsa, biz müsəlman ölkə olaraq müsəlmanların yanında yer almalıyıq. Şəxsən mənim mövqeyim onun ölümünə çox pis baxıram. Müsəlmandır, qonşu dövlətdir, istər istəməz Amerikadan o bizə daha yaxındır. Valla bu mənim şəxsi fikrimdir. O ki qaldı hələ bir... Erməniyə də yaxşıq eləyəndir, o orasında şey. Ayşı, o heç, o... Elə ermənidirlər onlar. Mənim şəxsi fikrim budur ki, mən şəxsən heç istəməzdim onu öldürsünlər. Özcə nə deyim daha? Çox sağ olun.